Son yullar ax sizə bir neçə məşhur sima ilə evdə qal aksiyasını həyata keçirmişik. Bu aksiyamızda da biz koronavirus təhlükəsini nəzərə alaraq məşhurlarla görüşüb müsahibə almamışıq. Məşhurlardan özlərinin evdə video çəkərək bizə video göndərmələrini xahiş etmişik ki, onlar da evdə qalsın. Elə onlardan da sizə evdə qalın deyə mesaj gəlib. Gəlin elə ilk başlayaq, rəqqasə Renkada. Renkada evdə qalaraq gigiyenik qaydalara riayət etdiyini bildirdi. Koronavirusdan qorunmaq üçün çölə çıxmıram. Sonra kontakta girmirəm heç kimlə, nə ə, yaxın rəfiqələrimlə, nə, nə dost tanışlarımla, yəni doğrun qorxuram. Ə, həm də mən yəni, evdən çıxmıram, evdə otururam disinfeksiyadır hər yerdə. Əllərimizi yuyuruq. Hər dəfə baxıram ə, xəbərlərdən ki, nə etmək lazımdır, necə düzgün etmək lazımdır. Və hər gün dua edirəm ki, bu işdə tez qutarsın. Bu virus tez qutarsın. İnşallah hər şey yaxşı olacaq. Mən hiss edirəm bunu. Səbirsiz olduğunu dilə gətirən Renka evdə qaldığı günlərdə səbrli olmağın yollarını tapıb. Evdə qalmaq mənə nə öyrətdi? Səbir etməyi öyrətdi. Çünki məndə səbir deyən şey yoxdur. Və evdə qalmaq mənə öyrətdi ki, doğrudan da biz heç nə qədərini bilməmişik, elə gənək kimi. Demək ki, biz çox xoşbəxt idi, bayıra çıxırdıq, dostlarımızla görüşürdük, istədiyimiz yerə gedirdik. Ay Renka də görəy, karantin günlərində show biznes nümayəndələrindən kiminlə telefon bağlantısı yaradırsan? Mən biraz deyim, yəni qapalı insanam, biraz çox e, qorxuram ki, birdən yazaram, yəni nağar Telegram, birdən belə, amma ən çox həmişə şey, kim Fatimə xanımla e, əlaqə saxlayıram, ad günü idi, onu təbrik eləmişdim. Yəni mən doğulan darıxıram hamısı üçün. Və mən deyirəm ki, bu bu çox az bir vaxtda qutaracaq, bitəcək. Rəqqasə vaxtını səmərəli keçirtmək üçün görün, nələr edir. Mən bütün gün kinlərə baxıram. Kinoda mən ə, çox şeylər götürürəm. Ən azından mən kinlərə baxdığım çinalar həyat kinolardı və oradan ə, statuslar yazıram. Hansı bir aktyor qəşəng bir təqər status deyirsə, onları yazıram, onları yığıram bir dəftərə. Çünki mən doğulduğumdan kinalan çalışdığım qədər çox şeylər götürürəm və çox şeylər öyrənmək olar. Kitab oxuyuram, meditasiya edirəm, biraz e, yoga da məşqol olduğuma görə. Midzatı, mid, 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 meditasiya. Ə, <laughs> ona görə də çalışdığımız qədər özümüzü, özümüz özümüzü sakit etməliyik, özümüz özümüzün psixoloqu olmalıyıq eee <laughs> düzdür öz özüm özümlə danışmıram hələ ki. <laughs> Bəzən də bir-bir içində özümüz özümüzlə danışacağıq amma eee yaxşı məamələm var, yaxşı, uşaqlarım yanımda. Evdə qalaraq özünə maraqlı məşğuliyyət tapan Renkanın darıxdığı bəzi məqamlar da var. Mən çox işim üçün darıxmışam, dostlarım üçün darıxmışam bir yerdə işlədiyim qızlar şunları oxmuşam. Rəqqasəyə evdən bayıra çıxarkən qayda-qanunlara riayət edirsizmi? sualını vermişdi ki, evdən çıxmışam 5 dənə qabaq, o da e, həkimə görə getmişəm. Çünki həkim müalicəm var. Ora getməliyəm deyə SMS yazıb getmişəm. E, və 2 saat, hardasa 2 saat və 1 saata yaxın qayıtmışam. Çünki Hamda yolda yoxlamalar var. Mən çox şadam ki, yoxlamalar var, çünki əgər biz karantini belə qorusaq, belə ciddi olsa, yəni bizim xəstələrimiz az olar. İnşallah ki, xəstələr də yəni artıq artmaz. Ən əsası odur mənim üçün. Vasif Məhərrəmli də evdə qal aksiyasına qoşulanlar siyahısındadır. Əməkdar artist evdə qalmaqdan darıxmadığını bildirdi. Həyatımız bacımız geniş bir gözəldir şərait var, darxmağa imkan vermirlər. Görünmüğənnisi Asüdə vaxtını dəyərləndirmək üçün özünə hansı məşğuliyyətləri seçib? Onlar filmləri, kinoları izləyirəm. xoşma gəlməyən kino ol, olmursa, YouTube üzərindən izləyirəm filmləri. Ən sevimli aktyor mənim hal-hazırda Aktyorlar çoxdur. Hollywood aktyorlarını çox sevirəm. Amma ə, sevdiyim aktyorların arasında Meccam var. Ə, onun filmlərini çox sevirəm. O məşhur ə, Borun ə, obrazı ilə tanınan Meccam. Sənsə az da olsa ə, indi bilirsiniz ki, mən ə, bilənlər bilir, idmanla, yəni rusallarla məşğul oluram, özü məşğulçülə məşğul olurdum. Ə, amma indi bu dövrlərdə bu surəcə məşğul olmaq olmur deyə mütləq evdə, mütləqdir ki, evdə ə, bədən tərbiyəsi ilə məşğul olasın. Vasif də karantinli günlərini Bakıda deyil, rayonda keçirir. Ayın artıq 21-ndən bu tədbirləri görmüşəm özüm üçün, ailəm üçün. Ona görə də bu rayonu də şundum. Rayonda yerimizdə yəni hal-hazırda Çox rahatam ailəmlə birlikdə bütün əməllərə, bütün quralara diqqətlə əməl edirik. Məhərrəmli deyir ki, evdə qalmaqdan heç də sıxılmıram. Çünki mən vaxtımın çox hissəsini evdə keçirtmişəm. İş adamı ilə, işlə gündə məşğul olan adamın bir az çətinliyi olur. Amma mənə bir az asan gəlir ona görə ki, mən bütün boş vaxtlarımda demək olar ki, Əgər mən boş olmuşamsa, mən boş vaxtlarımı evdə keçirmişəm, ailəmlə keçirmişəm. Ona görə də o o dərəcədə dərəcədə də dağdırıcı gəlmir mənə. Əməkdar artistə bu dövrlərdə hansı sənət yoldaşları ilə əlaqə saxlayırsınız? Sualını da ünvanladıq. Dostlarımla əlaqə saxlayıram. Yaxın dostlarım, məsələn, sənətdən olan dostlarım Ədalət Şükürovla, Xatira İslamla, Xatun xanımla ə Mənaf Ağayevlə belə ara sıra səbərlə bağlılıqla bir çox dostlarımla Ceyhun Qalayla, ə, Sahib İbrahimovla, bir çox dostlarımla əlaqə saxlayıram. Yerə telefonla danışıram, ə, WhatsApp üzərindən görüntülü ilə danışıram, darıxmamaq üçün sənətdən olan dostlarım var. Onlarla da yerə WhatsApp üzərindən danışıram, görüntülü ə bu gün yani sonda Vasif Məhərrəmli bütün tamaşaçıları evdə qalmağa və qayda-qanunlara riayət etməyə səslədi. Şükürlər olsun Allah'a ki, ə, Allah verən nemətlərdən yeyirik, içirik, amma mən sizə bir söz deyim. Yenə də, yenə də təkrarlayırıram. Mütləq şəkildə evdə qalın. Bir şey düşününcü, evdə qalmaq tək özünüzü deyil, bütün bir, bir cəmiyyəti, ailənizi cəmiyyətə borumluqdur. Mütləqdir ki, dövlətimizin qoyduğu qanunlara əməl edərik.